Salam dəyərli fitness həvəskarları. Mən fitness üzrə məşqçi Nizat Əsgərov. Bugün həmişəki kimi məşq partnerim, fitness üzrə məşqçi Gözəl xanım, həmkarım Mələk olacaq. Mələk, necəsən? Özünü necə hiss edirsən? Çox sağ ol Nicat. Bugün çox əlayam həmişəki kimi. Yəni deyən 1-2-3. 1-2-3 batır. Mələk, bugün sənin üçün bir sürü... Sən həcə tutma, getdi. Bəlkə bir qurtum su uzadı səsən özü. Yox, vəsə. Yazsa da yadmasam. Borçlarımı yadmasam. Vav, zaten. Yox, o bir dənə keçim. Gülmə krizim tutdu. Su iç, su. Mənə bugün sənin üçün bir sürprizim var. Nə sürprizdir o elə? Mən sürprizləri çox sevirəm. Səncə nə sürpriz ola bilər? Yəqin ki, məşqlə bağlıdır. Bəli, düz tapdın. Bugün sənin ən çox sevdiyin ayaq məşqi olacaq. Həqiqətən də mən ayaq məşqlərini çox sevirəm və bilirəm ki, mənim timsalımda da bütün xanımlar məşqləri çox sevir. İnanıram ki, bugün çox maraqlı olacaq. Hörmətli izləyicilər, biz bugün Mələk xanımla birgə 4 ən əsas ayaq məşq hərəkətlərini sizə göstərəcəyik. Bunlardan birincisi leg extension, ayaqları yuxarı qaldırma hərəkəti. İkincisi, daha çox üstünlük verilən ayaq məşqlərində squat hərəkəti olacaq. Üçüncü hərəkətimiz isə arxaya reverse lunge, yəni arxaya addımlama hərəkəti. Dördüncü hərəkətimiz isə xanımların yenə də çox üstünlük verdiyi stiff leg deadlift hərəkəti olacaq. Məşq hərəkətlərini ətraflı və detallı şəkildə sizə nümayiş etdirəcəyik. İlk məşq hərəkətimiz leg extension olacaq. Mələk xanım sizə icra etməkdə köməklik eləyəcək. Bu hərəkəti yerinə yetirərkən yuxarı qaldıran zaman ayaqları, nəfəsi buraxırıq. Endirən zaman alırıq, yuxarı qaldıranda buraxırıq. Burada daha çox ayaq əzələsinin ön hissəsi, quadriceps işləyir. İkinci məşq hərəkətimiz dumbbell with squat olacaq, yəni qantellərlə oturub durma hərəkəti. Mələk, yəqin ki, sən bu məşq hərəkətini mütəmadə olaraq məşqlərində istifadə edirsən və üstünlüyü verirsən. O zaman əla, başlayaq. Başlayaq. Dəyərli izləyicilər, bu hərəkəti yerinə yetirərkən ən önəmli məqam diz qapaqlarının barmaq uclarını keçməməsidir və beli düz saxlayıb sabit saxlamalıyıq. Enəndə nəfəs alırıq, yuxarı qalxarkən isə nəfəsi buraxırıq. Bu məşq hərəkətini öz məşq proqramlarınızda 4 set 10-12 təkrar aralığında yerinə yetirə bilərsiniz. Nicat, çox maraqlıdır. Üçüncü hərəkətimiz nə olacaq? Üçüncü hərəkətimiz reverse lunge, yəni arxaya addımlama hərəkəti olacaq. Bu məşq hərəkətində yeni başlayanlar çəkisiz, biraz təcrübəsi olanlar isə əlavə çəki ilə işləyə bilərlər. O zaman başlayaq hərəkəti icra etməyə. Başlayaq. Bu hərəkətdə yerinə yetirərkən arxaya addım atanda nəfəs alıb, yuxarı qalxanda nəfəsi buraxırıq. Bu məşq hərəkətini öz məşq proqramınızda 3 set hər ayağa 10-12 təkrar yerinə yetirə bilərsiniz. Mələk, yorulmamısan? Açığı Nicat, biraz yorulmuşam. Bilirsən ki, ayaq məşqləri çox yorucu olur. Əlbəttə, normaldır. Ayaq məşqləri digər məşqlərə nisbətən daha yorucu keçir həmişə. Narahat olma, sonuncu hərəkətimiz qalıb. Biz indi dumbbell-larla, qantellərlə stiff leg deadlift eləyəcəyik, yəni önə əyilmə hərəkəti qantellərlə. O zaman başlayaq. Başlayaq. Bu hərəkətdə yerinə yetirərkən ilk öncə qaməti düz saxlayıb hərəkəti yerinə yetirməyə başlayırıq.
Arxaya əyilərkən nəfəsi alıb, yuxarı qalxarkən nəfəsi buraxırıq. Bu hərəkəti yerinə yetirərkən beli maksimum dərəcədə izolə edib, ayaqlarla arxaya gedib qalxmaq lazımdır. Mələk, biz səninlə bugün birlikdə 4 ayaq hərəkəti göstərdik. Ümidvaram, bu izləyicilər üçün faydalı olacaq. Əlbəttə ki, Nicat, çox faydalı hərəkətlər idi əsaslı xanımlar üçün. Növbəti verilişimizdə digər əzələ qruplarının məşq hərəkətlərini sizlərə göstərəcək. Hələlik, bizdən bu qədər. Hələlik. Stop, var. Su alındı. Həla, çox sağ olun. Su, gedək məşq edək. Getdik.